Azərbaycanda faydalı qazıntı yataqları hər hacla istifadəyə veriləcək. İlkin olaraq Ağcabədi, Beyləqan, Göranboy, Göygöl, Qazax, Tovuz rayonlarında yerləşən yataqların hər hac qaydasına istifadə verilməsi nəzərdə tutulur. Daha ətraflı növbəti sürətimizdən biləcəyik. Ölkəmizdəki faydalı qazıntı yataqları ilk dəfə olaraq hərraj qaydasında istifadəyə veriləcək. Bununla yanaşı, işğaldan azad olunmuş ərazilərdə mövcud olan faydalı qazıntı yataqları da yenidən qiymətləndiriləcək. Dövlət Mineral Xammal Ehtiyatlarından İstifadə Agentliyinin İdarə Heyətinin sədri Samir Qurbanov deyir ki, daha sonra həmin yataqların da hərraj vasitəsilə istismara verilməsi planlaşdırılır. Faydalı qazıntı yataqları dedikdə ilk növbədə bir tikinti materialları yataqlarını nəzərdə tuturuq. Yəni, bura daxildir qum çınqıl, məhəng daşı, mişar daşı, kaolin və digər gil və tikintidə istifadə olan əsas materiallardır. Nəzərə alsaq ki, azad olunmuş ərazilərimizdə qurucuq işləri gedəcəkdir. Bu sahənin də sahədə olan yataqların istifadə verilməsi çox vacibdir. Və əsas şərtlər ondan ibarət ki, burada sahibkar artıq vahid bir pəncərə sistemi ilə burada yataqlara yerlənmək hüququ qazanır. Məqsəd təbii resurslarının səmərəli istifadəsi və ətraf mühitin etibarlı mühafizəsi, ekoloji təhlükəsizlik sisteminin formalaşdırılmasıdır. Bu, sahibkarların da işinə stimul verəcək. Sahibkarların gələcəkdə hərraj vasitəsi ilə əldə edəcək yataqlarda işlərin tezləşdirilməsi nəzərdə tutulub. Hərracı keçiriləndən sonra alıcı dərhal işinə başlaya biləcək. 30 gün müddətində sifarişlər qəbul olunacaq və 31-ci gün onun hərracı nəzərdə tutulub. Fərmana uyğun olaraq 3-cü dəfə 10% endirimli çıxarılması, 4-cü dəfə 25% və 5-ci dəfə 50% endirimlə hərraca təqdim olunması nəzərdə tutulub. Qeyd edək ki, əmlak məsələləri dövlət xidmətinin hərrazların təşkili üzrə Auksion Mərkəzi və Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Dövlət Mineral Xammal Ehtiyatlarından İstifadə Agentliyi arasında bu barədə razılaşma da əldə olunub. Zümrüd Tayırqızı, Əjdər İbrahimov, ATV Xəbər.